Şamaxı rayonu ərazisində fəaliyyət göstərən Doppler radiolokatorundan alınmış birbaşa radar məlumatlarına əsasən 13 aprel saat 12 radələrində Respublikanın şərq ərazilərində dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən şərq ərazilərində mülayim şimal küləyi izlənilir. Radarın proqnostik məhsullarından alınmış məlumatlara görə, yaxın 2 saat ərzində Respublikanın şərq ərazilərində hava şəraitinin dəyişkən buludlu, əsasən yağmursuz keçəcəyi, lakin Böyük Qafqazın bəzi yüksək dağlıq ərazilərində arabir zəif yağıntı da olacağı proqnozlaşdırılır.